Değerli dostlar, hörmətli AK qrupun izləyiciləri, salamlayıram hər birinizi. Möhtəşəm bir ticarət kompleksimizi bugün sizlərə təqdim edəcəm. Deməli, ticarət kompleksimiz, gördüyünüz bu ticarət kompleksidir dostlar, belə deyim, gəlir mənbəyidir. Yəni, obyekti aldıqdan sonra möhtəşəm gəlirlərlə əhatə olma bilərsiniz. İndi sizlərə ətraflı olaraq hər bir tərəfin video təqdimatını verəcəm. Bəyəndiyiniz təqdirdə ekrandakı nömrələri yığmağı unutmayın. Güman edirəm ki, bu ticarət obyektini sizlərlə bəyənəcəksiniz. İndi keçək təqdimata. Deməli, Balakənd rayonunun Hənifə kəndində yerləşir dostlar. Bildiyiniz kimi, Hənifə kəndi mərkəzə təxmini olaraq 500-600 metr bir məsafədə yerləşir. Tam yol kənarıdır. Bütün kəndləri bu gördüyünüz yol birləşdirir dostlar. Yəni Balakənd rayonunun kəndlərini gördüyünüz bu yol birləşdirir. İki mərtəbədən ibarətdir. Qeyri-yaşayış binadır dostlar. Yəni hər iki mərtəbə obyekt kimi nəzərdə tutulmuşdur. Kupçalıdır. Bütün sənədləri var. Yəni obyekt kimi bütün sənədləri əldədir. Ümumi sahəsi 300 kvadrat metrə qədərdir. Keçid alaq ətraflı olaraq sizləri tanış edim. Deməli, qarşı tərəfimiz dostlar Hənifə kənd məktəbidir. Baxa bilərsiniz. Qarşı tərəfimiz tam olaraq məktəbdir. Hal-hazırda birinci mərtəbəsi gördüyünüz kimi Oba Marketdə icarədədir dostlar. Aylıq icarə haqqı da mükəmməldir. Yüksək bir icarəyə bəlkə Oba Marketə icarəyə verilmişdir dostlar. Yan tərəfi də gördüyünüz kimi avto yumadır. Çox səliqəli bir şəkildə hər bir tərəfi təmir olunmuşdur. Birinci olaraq keçid alaq, avtomoyka ilə sizləri tanış edir. Gördüyünüz kimi bütün daxilindəki bütün aparatura və əşyalı sahibi tərəfindən təhvil olunur. Bura avtoyumadır dostlar, bura da icarədədir. Buradan da ay ərzində kifayət qədər icarə haqqı vardır. Və əlavə olaraq da yan tərəfi gördüyünüz kimi yan tərəfimiz də avto yumaya məxsusdur. Ayaq yolusu vardır. Yəni bu obyektin üstünlüklərini saymaqla bitməz dostlar. Vaxt məhdudiyyətindən hər bir tərəfini çəkə bilmirəm sizlərə. Gördünüz ki, burada avto yumaya məxsus su hövzəsi vardır. Ümumi tutumu 12 ton olan su hövzəsi vardır burada. Ümumi istilik sistemi kombi sistemidir. Hər bir tərəfi. Həm birinci mərtəbə, həm ikinci mərtəbə kombi sistemi ilə təhciz olunmuşdur. Deməli, tikintisinə də söz ola bilməz dostlar. Möhkəm bir şəkildə beton rigerlərdən istifadə olunaraq inşası aparılmışdır. Deməli, burada həm avtoyumanın ayaq yolusu vardır dostlar, həm də mağazamızın daxilində ayaq yolusu, sanuzeli, belə deyim, var. Qeyd etdiyim kimi, ümumi istilik təhcizatı gördüyünüz kimi kombi istiliyidir dostlar. Yəni atapeyni ilə təhciz olunmuşdur. Keçid alaq hər bir tərəfləri ilə sizləri yenidən tanış edib. Deməli, bir neçə obyektdir dostlar burada. Müəllimlər üçün ikinci mərtəbədə yer vardır. Ora da icarəyə verilibdir. Masaj salonu vardır, icarədədir. Qeyd etdiyim kimi Oba Market icarədədir. Avtoyuma icarədədir. Yəni icarədə olan böyük gəlirlərlə əhatə olunan möhtəşəm bir obyektdir. Keçid alaq. Deməli, təhlükəsizlik kameralardır. 12 təhlükəsizlik kamerası vardır. Deməli, belə deyim dostlar, Oba Marketdə də gördüyünüz kimi 120 kvadrat Oba Marketin daxilində icarədədir. Yəni, müəyyən səbəblərə görə daxilini çəkə bilmirəm birinci mərtəbənin. Keçid alaq ikinci mərtəbəsi ilə ətraflı olaraq sizləri tanış edir. Mən buradan qalxırıq, hal-hazırda ikinci mərtəbədə olan hissə ilə sizləri tanış edir. Deməli, burada ümumi ofisidir dostlar. Və qeyd etdiyim kimi müəllimlər üçün yerdir. Birinci müəllimlər üçün yerlə sizlərə tanış edim. Deməli, hazırlıq kursudur dostlar. Hal-hazırda
icarededir. Yani burada da icare hakkı kifayet kadar icare hakkı vardır. Burada təmirlidir. Bura ümumi olarak her bir tarafın ofisidir dostlar. Nəzər salaq. Gördüğünüz kimi. Yani ofisten mağazamıza gördüğünüz kimi girişi vardır. Hem mağaza vardır, hem de mağazamızın arkasında ambar hissəsi vardır. Buradan keçir alırıq. Gördüğünüz kimi. Bura gözellik salonudur. Burada icarədədir dostlar. Yani buradan da kifayət qədər gəlir əldə edə bilərsiniz. Bütün əşyalar daxilində, gördüğünüz bütün əşyalar daxilində qalmaq şərti ilə sahibi tərəfindən satılır dostlar. Və keçid alırıq. Deməli dostlar, hal-hazırda birinci mərtəbədə qeyd etdiyim kimi Oba Marketdə icarədə olan obyektimizin daxilidir dostlar. Birinci mərtəbəni sizlərə təqdim edirəm. Gördüyünüz kimi 110 kvadrat metr bura mağaza daxilidir və əlavə olaraq da ambar hissəsi vardır. Müəyyən səbəblərdən ambar hissənin çəkilişi təqdimatını sizlərə verə bilmirəm. Yəni super bir obyekt, gəlirlərlə əhatə olunan möhtəşəm bir obyekt axtarırsınızsa, birbaşa ekrandakı nömrələri yığmağı unutmayın dostlar. Onu da nəzərinizə çatdırım ki, yüksək gəlirlər, yəni bu obyekti, bu ticarət kompleksini aldıqdan sonra yüksək gəlirlərlə əhatə oluna bilərsiniz. Yəni bildiyiniz kimi hal-hazırda bu Oba Marketdən kifayət qədər gəlir əldə olunur və saydıqlarım bütün obyektlərdən gəlir əldə olunur dostlar. Yəni qeyd etdiyim kimi Balakən rayonunda böyük 2 mərtəbəli obyektlər kompleksi axtarırsınızsa, AK Qrup şirkəti ilə əlaqə saxlamağı unutmayın. Keçid alaq. Gördüyünüz kimi hər bir tərəflərdə təhlükəsizlik kameralarıdır. Yanı, arxası, qarşısı hər bir tərəflərdə də bu ərazilərdə möhtəşəm bir ərazilərdən hesab olunur. Deməli, bura ki gördüyünüz qapı, yəni hal-hazırda səbəblərdən qafirli çəkiliş yapana bilmirəm ikinci mərtəbəni. Bu gördüyünüz hissədən ikinci mərtəbənin həm obyekt kimi istifadə edə bilərsiniz və yaxud da böyük bir ərazini yaşayış kimi istifadə edə bilərsiniz. Çox sağ olun hər birinizin diqqətinizə görə minnətdaram. YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. Çəkdiyimiz video çarxları paylaşın. Paylaşın ki, əmlak axtaran dostlarınız axtardıqları əmlakı AK Qrup şirkətində tapsınlar. Sağ olun.